Bismillahirrahmanirrahim. Herkes salamlayıram. Bugünkü söhbətimiz yeni kəlam mövzusunda inşallah davam edəcək. Biz yeni kəlamda dedik ki, məsələmiz və əsas söhbətimiz Allahın isbatının argumentləri, Allahın varlığının argumentləri, Allahın varlığının isbatı idi. Və bu argumentlərdən, dəlillərdən birinci argumentə biz genişliyi ilə işarə elədik və söhbət etdik haqqında, yəni antoloji dəlil haqqında danışdıq, təsisçisi, tənqidlər və sonda əsas, yəni tənqidi də vurguladıq. Və antoloji argument haqqında söhbətimizi bitirdik. Bugündən etibarən bir neçə söhbətimiz və dərsimiz kosmoloji dəlil haqqındadır. Kosmoloji dəlil demək olar ki, əsas və ciddi dəlillərdən və argumentlərdən biridir. İstər klasik kəlamda, istər yeni kəlamda böyük yer verilir bu argumentə. Və bəzən kosmoloji dəlil dedikdə imkan və vücud dəlili, hərəkət dəlili, hadislik dəlili bunları bir yerdə qeyd edirlər. Amma biz haqqında söhbət etdikdən sonra bir daha qayıdıb məsələni təkrar edəcəyik ki, görəcəyik belə deyil, yəni imkan və vücud dəlili tamamilə bunlardan fərqlidir. İmkan və vücud dəlili ayrıca argumentdir, özü əlahiddə bir argumentdir və hərəkət dəlili və hüdus dəlilini biz kosmoloji dəlil sırasında təbii ki yerləşdirə bilərik. Buna görə hərəkətlə hüdus dəlilini hər halda səbəblərini sonradan, təbii ki, imkan və vücud dəlilini biz araşdırdıqdan sonra səbəbləri bəlli olacaq və həmçinin hərəkət və hüdus dəlilini bitirdikdən sonra, yəni orada da bəlli olacaq ki, nəyə görə hərəkətlə hüdus dəlilini biz imkan və vücud dəlili sırasında qeyd edə bilmədik. Yəni bunları ümumiyyətlə bir ünvan altında və bir ünvanda yerləşdirə bilmərik kosmoloji dəlil. Hər halda kosmoloji dəlil dedikdə indi qəstimiz yəni budur. Kosmoloji biz dəlil dedik ki, qəstim daha çox hərəkət argumentidir və bu hardasa Yunandan gələn Yunan fəlsəfəsindən, Yunan təzi fikrindən gələn hərəkət argumentidir. Və İslam dünyasında kəlamçılardan və teologlardan gələn hüdus dəlilidir. Amma bunların içində də, yəni hüdus və hərəkət dəlilinə, bu ikisinin arasında da, hərəkət və hüdus dəlilinə baxdıqda da ən əsası hərəkət dəlilidir ki, tarixdə, demək olar fəlsəfə tarixində böyük yer tutmuşdu və uzun müddət istər Yunan fəlsəfəsində, yenə Aristoteldən bu tərəfə və istər orta əsrlərdə əsaslı Allahın isbatına, Allahı isbatlaya biləcək əsas argument kimi məqbul sayılırdı hərəkət dəlili. Amma ümumiyyətlə kök, yəni kökünə biz varsaq hərəkət dəlili Platonda da görünür. Platonun Timaus traktatında hərəkət dəlili haqqında Platon bəhs edir, amma nəzm olaraq, tənzim olaraq Aristotel bu argumentə nəzm verib və tənzimləyib bu argumenti Metafizika kitabında, ən məşhur yəni fəlsəfi kitab Metafizika kitabında və həmçinin Fizika kitabında, Təbiiyyat və yaxud Fizika kitabında bunları yəni tamamilə fəlsəfə olaraq tənzimləyib bu dəlili. Mən hər şeydən qabaq lazımdır ki,
Və hüdus dəlili də gələcəm, hüdus dəlili də hər halda yenə də kəlamçılarda, yəni İslam dünyasında teoloq və kəlamçıların tərəfindən hallanıb və deyilib, hardasa biz tamamilə fəlsəfi məsələyə baxanda əgər hərəkət və sakinlikdən bəhs ediriksə, kəlamçılar daha çox hadislik və qədim anlayışından bəhs edirlər. Və fəlsəfə daxilində də, İslam fəlsəfəsi daxilində də bəzən tam filosoflar vacib və mümkündən bəhs edirlərsə, kəlamçılar hadis və qədimdən bəhs edirlər. Demək olar ki, biz hərəkət, mən bütün söhbətlərimi mərkəzləndirəcəyəm hərəkət dəlili üzərində və hərəkət dəlili haqqında mən bəhs edəcəyəm və hüdus dəlilinə işarə edəcəyəm və hərəkət dəlili haqqında olan söhbətlər və məsələlər və tənqid olduğu təqdirdə tənqidlər hüdus dəlilinə də aid olacaq. Amma hərəkət dəlilinə gəldikdə hərəkət dəlili və hərəkət arqumenti belə sıralaya bilərik hərəkət arqumentini. Bir çoxunuz da tanışsınız həm kəlam elmlərində, kəlam elmində əgər iştirak etmişsinizsə, teoloji kitablarla məşğuliyyətiniz olubsa və həmçinin fəlsəfi bəzən kitablarda fərqi yoxdur. Yəni istər İslam dünyasında, istər Şərq, istər Qərb dünyasında bu əsas da arqumentlərdən biri olub tanışsınız bu dəlillə. Ki, qısası icmalı bundan ibarətdir ki, hər bir hərəkət edən hərəkət mühərrikə möhtacıdır və o mühərrik də yenidən əgər hərəkət edərsə mühərrikə möhtacıdır və bu mühərriklər əgər hərəkət etməz mühərrikə dayanmasa sonsuz silsilə baş verəcək və sonsuz silsilə qeyri-mümkündür. Deməli, bütün hərəkət edənlər əvvəldə və başlanğıcda hərəkət etməyən bir mühərrikə söykəmə məcburiyyətindədirlər. İcmal bundan ibarətdir. Mən indi qayıdıram bir-bir məsələlərinə, cümlələrə və müqəddimələrə işarə edirəm və çünki araşdırmaq istəyirik və araşdırmaq istəyiriksə təbii ki, cümlə və cümlə irəli getməliyik və haqqında söhbət eləməliyik ki, bu dəlil nə qədər məqsədə uyğundur, deyil, naqisdir, qüsuru var, yoxdur, tamdır və s. və ilaxır. Hərəkət dəlilini biz belə sıralaya bilərik ki, deyəcəyik ki, hərəkət ki var. Bu birinci müqəddimə və əsas müqəddimə bundan ibarət ki, ən əvvəl biz hərəkətin mövcudiyyətini qəbul edək ki, hərəkət var. Və ikinci məsələ bundan ibarətdir ki, deməli, əgər hərəkət varsa, bütün hərəkətlər, bütün hərəkətlərdə mühərrik, mütəhərrikdən, ərəb terminologiyasına istinad etsək, mühərrik mütəhərrikdən fərqlidir. Yəni, hərəkət verici qüvvə, hərəkəti qəbul edən qüvvədən, hərəkət verici obyekt, hərəkəti qəbul edən obyektdən fərqlidir. Bu da ikinci müqəddimədir. Üçüncü müqəddimə bundan ibarətdir ki, hərəkət verici qüvvə, yəni həmən mühərrik, hərəkəti ötürən, əgər özü yenidən hərəkətdə olarsa, yəni hərəkət verdiyindən əlavə, hərəkəti ötürdüyündən savayı özü də hərəkətdədirsə, əgər özü də hərəkətdədirsə, mütləq yenə də bir mühərrikə təbii ki, möhtacdır. Çünki qanun budur ki, mütəhərrik, yəni hərəkət edən obyekt mühərrikə möhtacdır. O mühərrik yenidən hərəkət edirsə, özü hərəkətdədirsə, deməli bir mühərrik bunu hərəkətə vadar edib ki, bu da hərəkət etdikdən sonra digərini hərəkətə vadar edir. Deməli, mühərrik əgər, üçüncü giriş oldu da, mühərrik əgər özü hərəkətdədirsə, deməli hərəkətini özündən öncəki bir mühərrikdən almışdır. Dördüncü giriş bundan ibarətdir ki, həmən öncəki
mühərrik, o hərəkət ötürən yenidən sual həmən hərəkət ötürəndə təkrarlanır. O hərəkət ötürən özü yenidən hərəkət edirmi, yoxsa hərəkət etmir? Əgər hərəkət etmirsə, deməli, biz bir mühərrikə dayanmışıq ki, biz bir mühərrikə çatmışıq ki, o mühərrik özü hərəkətdə deyil. Hərəkət etmir, amma mühərrikdir. Amma hərəkəti ötürəndir. Hərəkət etmir, amma hərəkəti ötürəndir. Əgər belə bir mühərrikə biz çatsaq və dayansaq, təbii ki, istəyimizə nail olmuşuq. İstəyimiz nə idi? İstəyimiz bundan ibarətdir ki, bir mühərrik, bütün bu hərəkətləri hərəkətə vadar edən bir mühərrik var ki, özü daha hərəkət etmir. Diqqət edin, özü daha hərəkət etmir. Yəni, hərəkətdə deyil özü. Əgər belə bir mühərrikə biz nail olsaq, çatsaq. Amma əgər yox, biz yenidən o birinci mühərrik, o əvvəldə dayanan hərəkəti ötürəndə yenidən sualımızı təkrar etsək, yenə də mühərrikə ehtiyac duyulur. Həmən mühərrik yenidən, əgər hərəkətdə olsa, yenidən mühərrikə ehtiyac duyulur və bu silsilə sonsuza qədər davam etmə məcburiyyətindədir və sonsuz silsilə də qeyri-mümkündür. Sonsuz silsilə, yəni sonsuz silsilədə haqqında danışdığımız məsələnin yoxluğu ilə nəticələnirik. Yəni, sonsuz silsilə bir şeyin olması və olmamasını eyni halda toplama qəstindədir. Və bu da təbii ki, iki ziddin toplaması ilə nəticələnir və bu mümkün olan bir şey deyil. Çox-çox xahiş edirəm ki, ola bilsin ki, indi biraz qaranlıq olsun məsələ, biraz anlaşılmaz olsun. Mənim indi qəstim bəyan etmək deyildi. Mənim qəstim müqəddimələri tənzimli şəkildə, silsiləli şəkildə ard-ba-ard düzmək idi. Mən hər biri haqqında söhbət edəcəm təbii ki. Ona görə yəni elə bilirəm ki, əgər anlaşılmaz qalırsa narahat olmağa dəyməz, qayıdacaq, bir-bir haqqında söhbət edəcək. Deməli, və hüdus dəlilinə də müraciət etdikdə, yenə də biz hüdus dəlilində də bunu görürük. Hüdus dəlili də eyni ilə, yəni kəlamçılar, İslam dünyasında teologlar və kəlamçılar belə hesab edirlər ki, ən əvvəl, orada da yəni müqəddimələr bundan ibarətdir ki, hadislik, yəni ümumiyyətlə, yəni aləm, belə deyək, aləm hadisdir və hadislik səbəbə ehtiyacın meyarıdır. Deməli, aləm hadisdir, bir. İki, hadislik səbəbə ehtiyacın meyarıdır və üçüncü məsələ, hər bir şeyin ki əvvəli varsa mütləq və mütləq səbəb vasitəsilə meydana gəlib. Çünki hadislik əvvəli olan şeydir də. Düzdür, hadislik, yəni bir şey hadisdir, yəni yox idi, sonradan olub. Hadis, yəni bir şey əvvəli var. Qədim deyil, əzəldən və mövcud olmamışdı. Hadisdir, yəni yox idi, sonradan mövcud olub. Deməli, bir daha baxaq hüdus dəlilinə, hüdus arqumenti bizə nə deyir? Hüdus arqumenti deyir ki, aləm hadisdir, hadislik yəni əvvəli olan bir şey və hadis səbəbə ehtiyacın meyarı da hadislikdir. Hər bir şeyin ki, hər bir şey ki hadisdir, yəni əvvəli var, hər bir şeyin ki əvvəli varsa mütləq və mütləq səbəb vasitəsilə o meydana gəlməlidir və mövcud olmalıdır. Və əgər o səbəb hadisdirsə, yəni deməli səbəb olur mühdis, ərəb terminologiyasına biz yenə də istinad etsək,
səbəb olur mühdis, bu yaranan olur hadis, elə bir ki, mühərrik kimi, mühdis, yəni hadis edən. O hadis edən özü də ya hadisdir, ya hadis deyil. Əgər hadis deyilsə, qədimdir, bu ki, elə bizim istəyimizdir. Amma əgər hadisdirsə, hadisin səbəbə ehtiyacı var. Yenə o səbəbə ehtiyacı var, o səbəb yenidən sual təkrarlanır. Hadisdirsə, səbəbə ehtiyacı var, o da hadisdirsə, səbəbə ehtiyacı var. Sonsuz silsilə davam tapacaq və bu sonsuz silsilə qeyri-mümkündür. Çünki sonsuz silsilənin məzmunu haqqında danışdığımız mövcud məsələlərin mövcud olmamasıdır əslində. Halbuki biz dedik, bu məsələlər mövcuddur axı. Biz dedik, hadis, biz görürük ki, aləm hadisdir. Amma sonsuz silsilə əgər mümkün olsa, gərək ümumiyyətlə aləm olmasın. Halbuki necə söhbət edəcək? Bu da hadis hüdus argumenti. Deməli, mən qayıdıram, gördünüz, bir növ çox yaxın argumentdə mənə icazə verərsiniz ki, mən hüdus argumentini hələlik qoyum bir kənara. Hüdus yox, mən hərəkət argumenti haqqında bir yerdə söhbətdə danışaq. Hərəkət argumentində bir neçə giriş təbii ki, biz danışdıq. Deməli, hərəkət var və bütün hərəkətdə olanlar, bütün hərəkətli əşyada, şeydə, obyektlərdə mühərrik mütəhərrikdən, yəni hərəkəti ötürən, hərəkəti qəbul edəndən fərqlidir. Və o silsiləni mən yada salmaq istəyirəm ki, bir daha hərəkət var, iki, bütün hərəkətlərdə hərəkəti ötürən, hərəkəti qəbul edəndən fərqlidir. Bu iki, üçüncü məsələ bu oldu ki, əgər mühərrikin özü yenidən hərəkətdə olarsa, mühərrikə və hərəkəti ötürənə ehtiyacı olacaq. Bu da üçüncü məsələ, bəzən rəqəmbəli üçüncü məsələ və dördüncü məsələ də bu oldu ki, o mühərrik ki, əvvəldə dayanıb, ya yenidən hərəkətdədir, ya hərəkətdə deyil. Əgər hərəkətdə deyilsə ki, istədiyimizdə, əgər hərəkətdədirsə, yenidən mühərrikə ehtiyacı var və sonsuza qədər davam etməkdədir və sonsuzluq da, sonsuz zəncir, bağlılıq da qeyri-mümkündür. Mən, baxın, bir-bir qaydaq indi bu ünsürlər haqqında bəhs edək. Ən birinci, ümumiyyətlə, hərəkət burada qeyd olunub ki, hərəkət var və hər bir hərəkətdə mühərrik hərəkəti ötürən, hərəkəti qəbul edəndən fərqlidir. Yəni, bir-iki, birinci cümlə ilə ikinci cümlə hərəkət var və hər bir hərəkətdə mühərriklə hərəkəti qəbul edən fərqlidir. Mühərriklə hərəkətdə olan, belə, mühərriklə hərəkətdə olan fərqlidir. Buna gəldikdə, baxın, ümumiyyətlə hərəkətin mənası. Mən hərəkət haqqında biraz da geniş sonrakı söhbətlərində bəhs eləyəcəm. Amma indi hələlik biraz argumentə işıq salaq ki, hərəkət ümumiyyətlə biz dedikdə, biz hərəkəti nə başa düşürük? Hərəkətin mənası hər hansısa bir şeyin tədriclə potensialdan aktuala keçməsidir. Bu hərəkətdir. Qısa və konkret icmal budur. Geniş, əlbəttə, mən qayıdacağım, bunun haqqında bəhs edəcəm. Amma biz hərəkət deyəndə nə? Mən çox vaxtı biz hərəkəti məkani hərəkətlə, məkanda olan hərəkətlə, yəni ola bilsin biri digərimizdən soruşsaq hərəkət nədir? Deyir, hərəkət də, yəni mən buradan ora keçirəm, mən buradan ora gedirəm, mən oradan burayı. Baxın, oradan bura, buradan ora, bu hamısı məkandadır. Amma hərəkət ancaq məkanda hərəkətlilikdən ibarət deyil. Hərəkət ancaq məkanda hərəkətlilikdən ibarətdir. Məkanda hərəkətlilik hərəkətin bir nümunələrindən, predmetlərindən biridir. Ola bilsin ki,
Məkanda mən hərəkət edim, ola bilsin kəmiyyətdə hərəkət edim, ola bilsin keyfiyyətdə hərəkət edim, ola bilsin vəziyyətimdə dəyişim, kəmiyyətdə boyum ucalır, məsələn, keyfiyyətdə rəngim dəyişir, vəziyyətimdə sağa sola dönürəm və əlbəttə ola bilsin ki, yeni, belə deyək də, ən son nəzəriyyə görə, məsələn, substansiyanın özünün hərəkəti olsun ki, bu məsələlərin nə qədər arqumentdə təsiri var, yoxdur, gedişatda görəcək. Deməli, amma hər halda hərəkət, yəni mənası, biz predmeti ilə işim yoxdur, mən buradan ora gedirəm, yox, mənası hərəkət, yəni belə deyək, tədric ilə potensialın aktuala dönməsi. A-dan B-yə dəyişmək, tədric ilə, o da tədric ilə bu hərəkət. Amma bu ki, bütün hərəkətlərdə təbiidir ki, yəni ikinci giriş və ikinci müqəddimədə bütün hərəkətlərdə mühərrik hərəkətdə olanla fərqlidir. Yəni, iki şey olmalıdır. Bu nə məna daşıyır? Bunun mənası nədir? Baxın, bizim yəni fiziki olaraq da belə bir iki növ bir mexanik hərəkətimiz var, mexaniki hərəkət var. Bir də belə deyək, dialektik hərəkət var. Mexaniki hərəkət həmən mühərrikin xaricidən hərəkəti digər bir obyektə ötürməsi. Məsələn, mən ayağımı topa vururam, top başlayır hərəkət eləməyə. Güya mənim ayağımdan hərəkət ötürülür topa və top hərəkət edir. İndi bu ələlik çox-çox xahiş edirəm ki, ola bilsin ki, xüsusilə fizika elmi ilə tanış olanlar və xüsusilə də yeni nəzəriyyələri fizika elmində bilənlər ola bilsin zihinləri cövlana gəlsin və etirazlarla dolsun, ola bilsin də heç dolmasın, ola bilsin sual yaransın, yaranmasın. Bunları ələlik qoyaq bir qırağa, ələlik primitiv məsələyə yanaşaq. Sonra təbii ki, mən bunlar haqqında söhbət edəcək ki, nə qədər o məqsədə uyğundur, deyil və s. və ilaxır. Amma hələlik ki, bizim arqumentdə məsələ nədir? Arqumentdə məsələ bundan ibarətdir ki, hərəkətdə ikinci müqəddiməmiz buydu. Bütün hərəkətlərdə mühərrik hərəkətdə olandan fərqlidir. Bu növ hərəkətə, bu növ belə deyək, hərəkət növünə mexaniki hərəkət deyilir. Amma hərəkət hərəkətdə olanın öz daxilindən qaynayırsa, ona dialektik hərəkət deyilir. Yəni, mühərrik xaricidən deyil, mühərrik hələ hərəkəti qəbul edənin öz içindən qaynayır və belə deyək, mühərrik öz obyektini bir növ özündə hərəkətdə olan obyekti doğur. Özündə hərəkətdə olan o dialektik hərəkət. Amma bu Aristotel fizikasında ümumiyyətlə bu anlaşılan bir şey deyil. Aristotel fizikasında mütləq və mütləq mühərrik xaricdəndir. Amma mən ümumiyyətlə yəni iki yerə böldüm. Aristoteldə isə hərəkət xaricdən, hərəkətdə olan obyektin xaricindən ötürülür o obyektə. Yəni, mən ayağımı topa vuranda mənim ayağımdan energiya topa ötürülür və top mənim ayağımdan aldığı energiya, məsələn, energiya vasitəsilə, energiya da yeni bir ibarədir, əlbəttə Aristoteldə yoxdur mən anlatmaq üçün, yəni deyirəm. Hərəkətdə olan top mənim ayağımdan aldığı güc vasitəsilə hərəkətə gəlir. Deməli, qırağdan hərəkət verilməlidir də. Bu da bir məsələ. Amma bunun səbəbi nədir?
Elə məhz bu məsələnin səbəbi nədən ibarət? Nəyə görə Aristotel hesab edir ki, mütləq və mütləq mühərrik hərəkəti ötürən, hərəkəti qəbul edəndən fərqli olmalıdır. Bu, indi fəlsəfi yanaq. Mən fiziki elə bir ki, məsələsinə işarə elədim. Amma səbəbi nədən ibarətdir? Baxın, səbəbi bundan ibarətdir ki, bu fəlsəfədə də elə belə açıqlanır. Yəni, fəlsəfədə də bu məsələ mövcuddur. Səbəb bundan ibarətdir ki, qısa sadə, yəni hərəkəti qəbul edən nədən ibarət? Hərəkəti qəbul etdikdən sonra hərəkətli obyekt olur da, düzdür? Hərəkəti qəbul etməmişdən qabaq o obyekt hərəkətdə deyildi ki. Obyekt idi, amma hərəkətdə deyildi. Hər hansısa bir şey idi, amma hərəkətdə deyildi. Yəni, o şeydə hərəkət yox idi. Əgər Aristotel bunu belə deyir və sonra hətta İslam fəlsəfəsində də Aristoteldən sonraki peripatetik fəlsəfədə də hardasa bu məsələ öz izni buraxdı. Bu məsələ var idi. Ki, əgər hərəkəti qəbul edən obyekt hərəkəti qəbul etməmişdən qabaq hərəkətdə deyildisə, yəni bu mənası budur ki, hərəkət onda yox idi. Yaxşı. Deməli, hərəkəti ötürən və hərəkəti yaradan bu obyektin özü olsa, bu obyekt ki, hərəkət onda yox idi. Bir şey ki, yoxdur, o sifət ki, özündə yoxdur, olmadığı sifəti necə özündə yarada bilər? Sahib olmadığı sifətə necə sahib ola bilər? Yəni, hərəkətdə olmayan obyekt ki, hərəkət onda yoxdur, hərəkətdə olmamaqlıqla, belə deyək, vəsiflənir. Hərəkət onda yoxdur. Deməli, bunda hərəkətin meydana gəlməsi üçün, bu obyektin hərəkətə düşməsi üçün hər hansısa bir qırağdan bir amil o hərəkəti ona ötürməlidir. Bir amil, bir hərəkəti yaradan ona hərəkəti verməlidir. Nəyə görə? Çünki burada nə baş verir? Burada baş verən məsələ bundan ibarətdir. Biz məyər demədik ki, hərəkət potensialdan aktuala keçid prosesidir. Diqqətlə qulaq asaq, hərəkət potensialdan, potensialdan aktuala bilməm, yəqin məlum olar sizə. Təbii ki, nə demək istəyirəm də, potensialdan aktuala mən dedikdə, yəni mən məsələn, bir adam B-yə, məsələn, adam B-yə getmək istəyirəmsə, o B-yə nisbətdə mən potensialam da, yəni gedə bilərəm, indi A-dayım. A-da olduğum halda B-yə nisbətdə potensialam. B-yə keçəndən sonra həmən o B potensialım aktuallaşır da. Sadə, mən dedim, birdən ola bilsin ki, qaranlıq bu məsələyə də işıq salım ki, bilək. Yəni, sonradan əldə olun, etdiyim sifət, yəni məsələn mən uşaq əlifbanı bilmir, ya mən elə özümdən, mən hər hansısa bir şey bilmirəmsə, o şeyi öyrənməyə nisbətdə potensialım var. İşlədirik biz də bu sözü, təbii ki, çox işlədirik. Və öyrəndikdən sonra ona o aktuala dönür. Bu da bir hərəkətdir. Ona görə hərəkət budur. Hərəkət yəni tədric formada, tədrici olaraq potensialdan aktuala keçir. Yaxşı, bunu bildik. Əgər potensialdan aktuala biz keçid alırıqsa, diqqət edək buna, potensialdan aktuala keçid alırıqsa, aktuallıq Aristoteldə, aktuallıq özü bir kamillikdir. Aktuallıq kamaldır, kamillikdir, inkişafdır. Yəni, baxın, yox idi potensial yoxluqda dedim ki B-yə nisbətdə mən B-də deyiləm, indi B-dəyəm, deməli B-yə keçirəmsə inkişaf etdim və yaxud kamil yəni qabağa getdim də tərəqqi etdim, kamil oldu. Ona görə İslam fəlsəfəsində də sonradan hərəkəti tərif edəndə kəmalü şey tərif etdilər.
yəni müraciət etsək fəlsəfi mənbələrə. Yəni hərəkət nədir? Hərəkət potensialda olan obyektin kamilləşməsidir. Potensialda olan obyektin kamilləşməsi də o cəhətdən ki, potensialda idi. Bu demək olar əsas fəlsəfi forması budur. İşim yoxdur, mən istəmirəm o çətin formalardan və yaxud ibarələrdən istifadə edin. Çox sadə şəkildə danışmaq istəyirəm ki, bir-birimizi başa düşək. Deməli, hərəkət potensialdan aktuala keçməkdir. Aktual deməli, kamillikdir. Mən buradan gedirəmsə, gedməmişdim ki, getdim indi oranda gördüm. Mən filan şeyi bilmirdim, öyrəndimsə, öyrəndim, deməli, inkişaf elədim. Bilmədiyim vaxtda potensial idim, biləndən sonra aktual, deməli, aktual kamillikdir. Yaxşı. Aktual kamillikdir. Əgər aktual kamillikdirsə, deməli, mən hərəkət etdim, aktual oldum, kamil oldum və mən aktual olandan sonra bu kamillik, bu aktuallıq məndə var idi, yoxsa yox idi? Bu kamillik ki, məndə yox idi ki. Düzdür, bu kamillik məndə yox idi. Mən sonradan bu kamilliyi əldə elədim. Və əgər bu kamillik məndə yox idisə, özümdə bunu yaratmışamsa, özüm-özümdə bunu yaratmışamsa, bu deməli, mən heç vaxtı potensialda olmamışam. Ola bilməz ki, mən özüm-özümdə yaradım. Yəni, əvvəlcədən bu şey məndə yoxdur, amma indi var. Çünki mən özüm-özümdə, yəni mən özüm-özümdə yaratmışam, mənası budur ki, çünki məndə var. Ola bilməz ki, mən bir şey özüm-özümdə yaradıram. Yəni, əgər bir şey mən özüm-özümdə yaradıramsa, indi məndə var, deyirsən, səbəbi nədən ibarətdir? Səbəbi bundan ibarətdir ki, filan kəs verib mənə. Bu bir dəfə. Bir dəfə deyirəm, yox, elə bunu özüm-özümə vermişəm. Yaxşı, əgər özüm-özümə vermişəmsə, deməli, məndə var idi ki, özümə vermişəm də. Deməli, potensial onda anlayış yoxdur. Yəni, ümumiyyətlə, hərəkət anlayışı olmasın. Çox zərif nöqtədir, xahiş edirəm. Bir də təkrar edirəm. Deməli, məsələ nədir? Məsələ budur ki, mən yoxdan indi hərəkətdə nə baş verib potensialdan aktuala keçmişəm. Aktual kamillikdir. Deməli, mən bu potensialda olduğum vəziyyətdə bu aktuala sahib deyildim də. Bu aktual vəziyyət məndə yox idi. İndi bu aktual vəziyyəti mən özüm-özümə vermişəmsə, deməli, məndə var idi də. Halbuki məndə yox idi axı. Mən indi buna sahib oldum. Halbuki məndə yox idi. Amma deyirəm, mən özüm-özümə vermişəm. Deməli, məndə var idi. Həm yox idi, həm var idi. Bu olmaz ki. Deməli, bu aktualı və bu kamilliyi, bu sonrakı vəziyyəti mənə verən gərək başqa bir amil olsun. Xarici bir amil olsun. Yəni, eksternal bir səbəb olmalıdır. İnternal ola bilməz. Düzdür. Çünki bu ötürücü gəlirəm hərəkət məsələsinə. Hərəkətdə də bilən. Hərəkət nədir? Yəni, mən hərəkətdə deyəm. İndi bax, yəni, hərəkət deyəm. İndi hərəkət deyəmsə, hərəkət axı potensialın aktuala keçiddir. Yaxşı, hərəkət potensialın aktuala keçiddirsə, bu potensialdan mənə aktuala keçirən lazımdır. Mən özüm-özümü keçirirəm, bu potensialdan aktuala hərəkət edirəm, hərəkəti özüm-özümdə yaradıramsa, deməli, hərəkət verilməlidir axı. Deməli, məndə elə hərəkət var idi. Əgər hərəkət var idisə, daha bu potensialdan aktuala keçid anlayışı mənasını itirir. Əgər özüm-özümə verirəmsə. Halbuki mən dedim ki, mən indi hərəkətə sahib oldum. Hərəkət sifəti, düzdür, qabaq hərəkətdə deyildim. İndi obyekt nə oldu? İndi obyekt başladı hərəkət eləməyə. Deyəm, top da top məsələn. Top dayanıb, başladı hərəkət eləməyə. Deyik, top özü-özünə hərəkət verdi. Yəni, hərəkəti var idi. Yenə verdi özünə. Əgər hərəkəti var idisə, nə üçün deyilmişdi? Əgər dayanmışsa, deməli, hərəkəti yox idi.
Bəs nəyə görə hərəkət elədi? Məlum olur ki, qırağda ona hərəkət verildi. Tamam. Bundan artıq elə bilirəm, izah verməyim, yorucu da olar. Yorucu olmasın. Deməli, bu fəlsəfi nöqtəyi nəzərdən. Fəlsəfi nöqtəyi nəzərdən hər halda məsələ nədən ibarətdir? Məsələ bundan ibarətdir ki, qısa və konkret, hərəkəti qəbul edən obyekt, hərəkəti qəbul edən obyekt hərəkəti qəbul edir. Hərəkəti qəbul edir. Və qəbul edən obyekt heç vaxtı icad edən ola bilməz, ötürən ola bilməz. Çünki deyiləm, qəbul edir, özündə yoxdur qəbul edir. O necə ötürən ola bilər? Ötürən ola bilər, yəni özü özünə ötürsün. Çünki hələm qəbul edir, özündə yoxdur. Ötürmə qabiliyyətinə malik olmaz ki, deməli, ötürən başqası olmalıdır. Bəs qəbul edənlə ötürən fərqli olmalıdır. Bu, Aristotelin dəlili budur. Qəbul edənlə ötürən fərqli olmalıdır. Çünki fərqli olmasa, qeyri-mümkünlüklə biz nəticələnirik. Bu da bir məsələ. Bəs deməli, biz nəyə açıqlıq gətirdik? Nəyi bəyan elədik? Dedik, hərəkət dəlilinin birinci və ikinci müqəddiməsi hərəkət var və hər bir hərəkətdə mühərrik hərəkəti qəbul edənlə fərqlidir. Hərəkəti məna elədik, hərəkət nədir? Və dedik, nə üçün mühərrik hərəkəti qəbul edənlə fərqli olmalıdır? Bunu açıqlıq gətirdik, aydınlıq gətirdik. Nə üçün mühərrik hərəkəti qəbul edənlə, yəni nəyə görə hərəkətlə mütləq mexaniki olmalıdır da, dialektik olmamalıdır? Dəlili bundan ibarətdir ki, əgər dialektik olsa, varla yox bir yerə toplanma məcburiyyətindədir. Halbuki varla yox eyni halda toplanması qeyri-mümkündür. Deməli, bu ki, qeyri-mümkündür. Bunlar bir-birindən, çünki mühərrik vardan ibarətdir, qəbul edən yoxdan ibarətdir və qəbul edən hərəkəti mütləq eksternal bir mühərrikdən o hərəkəti qəbul etməlidir. Hələlik, mən elə bilirəm, kifayət edər, biraz üzərində düşünək və bu iki müqəddiməyə izah getirdim. İnşallah qalan hissələrini gələn söhbətlərimizdə davam etmək ümidi ilə. İndi isə hər kəsə Allah'a tapşıram. Çox sağ olun, salamat qalın.